Bismillahirrahmanirrahim. Elhamdülillah və salatu və salamu ala Rasulillah və ala alihi və ashabihi ecmaîn. Amma ba'd. Bəzi qardaşlar soruşurlar ki, peyğəmbərlərin başqa insanlardan xüsusiyyəti, özəlliyi nədir? Cavab olaraq deyirik ki, əgər bir insan təfsilat nə şəkildə bilmək istəyirsə, əqidə kitablarına müraciət etməsi çox önəmlidir. Qısa olaraq, peyğəmbərlərin başqa insanlardan xüsusiyyəti və özəllikləri birincisi odur ki, vəhidir. Peyğəmbərlərə vəhi gəlir və hansı ki, bu vəhi peyğəmbərləri xüsusiləşdirir. Allah Azza və Cəllə bəndələri ilə hamilən tək-tək fərdi şəkildə danışmır. Hər bir qovma Allah Azza və Cəllə peyğəmbər göndərir və o qovma nazil etmək istədiyi şəriəti də peyğəmbərləri vasitəsilə göndərir. İkinci, peyğəmbərlərin hamısı masum olur. Peyğəmbərlərin hamısı masumdur. Yəni, böyük günahlardan Allah Azze ve Celle hamısını hifz etmişdir. Üçüncüsü, peyğəmbərlər izin alınmadıqca vəfat etmirlər. Yəni, Allah Azze ve Celle onların ruhlarını almazdan öncə onlardan izin alır və sonra onların razılığı ilə Allah Azze ve Celle onların ruhunun çıxmasını əmr edir. Və həmçinin peyğəmbərlərin özəlliklərindən, hansı ki, əqidə kitablarında bu şeylər zikir olunur, peyğəmbərlər öldükləri yerə dəfn olunur. Cəsədləri, peyğəmbərlərin mübarək cəsədləri bir ölkədən bir ölkəyə və yaxud da bir şəhərdən bir şəhərə, bir kənddən bir kəndə nəql olunmur. Harada vəfat edirsə peyğəmbərlər, oraya dəfn olunur. Həmçinin peyğəmbərlərin özəlliklərindən peyğəmbərlərin cəsədlərini əsla torpaq yeməz. Necə ki, hədisdə gəlmişdir ki, Allah Azza və Cəllə torpağa haram etmişdir peyğəmbərlərin cəsədlərini yeməyə. Qısa şəkildə, ən önəmli özəlliklərindən peyğəmbərlərin başqa insanlara nisbətən bunlardır. Lakin bunların təfsilatı, dəlillərinin ilgili təbii ki, məqamları əqidə kitabıdır. Və ən geniş bu məsələlərdən danışan İbn-ül Qayyim rəhməhullah da Hədi Ərvah kitabında, həmçinin Şeyxülislam İbn Teymiyyə Məcmul Fətəvə kitabında və həmçinin Şeyxülislam İbn Teymiyyə bu məsələlərə toxunur. Dərət Ərdül Aql və Nəql kitabında və əmçin İbn-ül Qeym Rəhmələf bir çox kitablarında danışır. Ümumiyyətlə, bu məsələlər bir çox elm əhli bu məsələlərə geniş şəkildə təfsilat vermişdir öz kitabında. Allah-u Aləm və sallallahu aleyhi və sallam və barik ələ nəbini Muhammed və alə əlihi və sahbihi əcma'in.